Salam dəyərli izləyicilər, mən Bəhruz. Bu günlər sizə gözəl parçaları təqdim edirəm. %100 təmiz pambıq olan pastelik parçalardır. Eni 2 metrə 20 sant, rəng çıxmayan və tiftik etməyən gözəl bir məhsullar dəyərli izləyicilər. Baxın, belə bir gözəl naxışlı parçamız var. Rəngi çıxmır və tiftik etmir. Eni 2 metrə 20 sant. Bunun 3 dənə rəngi var. Baxın, sizə yaxından təqdim edirəm ki, siz bunu gözəl desenləyə biləsiniz. Ünvan Sədərək Ticarət Mərkəzi 4 ilə 5 arası 7-ci korpus. Burada nə görürsəniz, hər birisi Azərbaycan istehsalı olan %100 təmiz pambıq pastellik parçalardır. Ünvan Sədərək Ticarət Mərkəzi 4 ilə 5 arası 7-ci korpus. İndi sizə bunlara düşən olan sətinləri təqdim edim. Baxın. Bunlar hər birisi gözəl, toxunuşdur, rəngi çıxmayan gözəl bir məhsullardır. %100 təmiz pambıqdır. Ağ rəngi də var. Hər bir rəngi bizim mağazada tapa bilərsiniz. Bunların da eyni qaydada eni 2 metrə 20 santdır. Topdan və pərakəndə satış mövcuddur bizdə. Hər birisi gözəl rəngləri ilə, qırmızısı, sarısı, rəngləri ilə bir-birindən gözəl bir məhsullardır. Və yeni gələn desenimiz var. Baxın. Çox gözəl budur. Baxın. Dəyərli izləyicilər. Və sizə hansı rayonlara istəsəniz, bizim sizin üçün rayonlara çatdırmamız var. Hara istəsəniz, hansı rayonlara, Naxçıvana da çatdırmamız var. Sizə deyim, biləsiniz ki, baxın, bir daha belə bir naxışı var. Bunların 3 dənə rəngi var. 3 rəngi var. Hər biri gözəldir, rəng çıxmayan və tiftik etməyən, dərini qızıqlandırmayan, baxın, gözəl bir məhsullardır. Ünvan Sədərək Ticarət Mərkəzi 4 ilə 5 arası 7-ci korpus. Siz gözləyirəm, direktə yazıb soruşun bizdə məhsul. Sonra sizə gözəl bir məhsullar təqdim kim sizə tünd rəng istəsə, baxın dəyərli izləyicilər, gözəl bir məhsuldur. Rəng çıxmayan və tiftik etməyən bir məhsullardır. Bunların da 3 rəngi var. Əgər kimin sözü olarsa, zəhmət olun, profildə nömrəmiz var. Bizimlə əlaqə saxlasın, sizə ətraflı məlumat verək. Ünvan da bir daha xatırladım. Sədərək Ticarət Mərkəzi 4 ilə 5 arası 7-ci korpus. Gözəl bir məhsullarımız var. Həqiqətən oğlan üçün, gənc oda üçün, gənc qızlar üçün. Baxın, bu yeni gəlib bu desen. Sonra baxın, bir-birindən gözəl pastellik parçalarımız var. Hər birisi ünvan Sədərək Ticarət Mərkəzi. Hər bir gözəl yataq dəstidir, dəyərli izləyicilər. Sizə telefon nömrəsi 070 714 76 58. Bizimlə əlaqə saxlayın. Oğlan uşağı üçün və qız uşaqları üçün də varımızdır. Hər birisi yataq dəstimiz, parçalarımız bir-birindən gözəl parçalar var. Bizi yazın, bizdən soruşun ki, biz sizinlə çalışaq və gözəl məhsulları sizə təqdim edin. Videonu bəyənməyi, like etməyi unutmayaq dostlar. Sətinlərimiz var, rəng və gözəl bir-birindən hər birisi əla bir rənglərdir. Topdan və pərakəndə satışdır. İstədiyiniz toplar və parçalar bizdə var. Bizə yazın və soruşun. Sağ olun, var olun. Bir daha abunə olmayanlar abunə olsunlar. Direktə yazmağı soruşun. Sağ olun, var olun.